Dekabrın 1-də gecə saat 2 radələrində Rating və Impuls qəzetlərinin əməkdaşı jurnalist Elşad Ümid Məmmədov naməlum şəxslərin fiziki hücumuna məruz qalıb. Bu barədə bugün Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutuna jurnalistin özü məlumat verib. Elşad Ümid bildirib ki, tanışının ad günündən qayıdarkən yaşadığı evin yaxınlığında bir neçə nəfər naməlum şəxsin hücumuna məruz qalıb. Nə baş verdiyini hələ də anlamıram, hadisəni tam olaraq xatırlamıram, amma gətirildiyim bir sayılı klinik xəstəxanada özümə gələrkən bildirdilər ki, məni bura yaxınlıqda olan post patrol xidmətinin əməkdaşları gətiriblər. Baş verənlərin şəxsi zəmində ya da peşə fəaliyyətimlə əlaqəli olması barədə də hər hansı təsəvvürə malik deyiləm, amma xatırladıqca bu barədə mətbuata məlumat veriləcək. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəis müavini Esan Zahidov isə Ratiya hadisə barədə məlumatsız olduğunu bildirib. Jurnalist Elşad Ümid hazırda bir sayılı klinik tibbi mərkəzin neyrocərrahiyyə şöbəsində müalicə olunur.